oradan başlayayım ki, bu siyanit məsələsi haqqında bir sizə yəni bildiyiniz bir informasiya, kənd əhalisinin sizə müraciəti olmuşdu mu buna görə? Çünki indiyə kimi deyirlər ki, güya bu məsələ heç zaman qaldırılmayıb, amma mənim bildiyim qədərilə bu dəfələrlə qaldırılmış bir məsələdir. Bilirsiniz, Aygün xanım, mən hadisənin baş verdiyi ilk gündə status yazdım. O statusda o məsələyə əslində qalsa qısa da olsa toxunmuşdum. Bu problemin son 2 ayda qabardığı barədə dezinformasiyalar yayılır sosial şəbəkələrdə, mətbuatda da bəzən bəzi media orqanlarında təəssüflər olsun ki, amma əslində qalsa bu problemin kökü gedib 11 il öncəyə çıxır. 11 il öncə məlum o Qızıl Mədəninin, yəni orada açılışından sonra, Söyüklü kəndində açılışından sonra mən mütəmadi olaraq rayona gedirəm, şəhərin mərkəzində oluram. Təkcə bu problem Söyüklü kəndindən bağlı deyildi. Eyni zamanda bu problem daha çox həm də rayon mərkəzində yaşayan insanları da əhatə edirdi. Mənim yəni məsafəcə çox yaxındır. Bəli, çox yaxındılar. Söyüklü kəndindən məsələn Gədəbəy mərkəzi arasında avtomobillə 5 dəqiqə, 6 dəqiqəlik yoldur. O qədər yaxındır. O demək təkcə yəni piyada bir yoldur faktiki olaraq. Əlbəttə, yəni, piyada ola bilər 20-25 dəqiqə. Ən yaxşı halda yarım saatlıq yoldur piyada. Sözüm yəni odur ki, təkcə Söyüklü ətrafında bu problemin baş verdiyi və Söyüklü kəndinin burada ittiham olunması doğru deyil. Əslində qalsa bu problem bütövlükdə Gədəbəyin bir problemi idi. Bütövlükdə Gədəbəy ilə yanaşı Gədəbəyə yaxın ərazilər olan ümumiyyətlə qərb zonasının problemidir. Bu Qızıl Mədəninin açılışından sonra hava mühitində baş verən çirklənmə, zəhərlənmə. Mən tez-tez rayon mərkəzində olurdum və konkret olaraq orada yaxın qohumlar var. Onlar da tez-tez şikayətlənirdilər ki, Qızıl Mədəninin açılışından sonra son 11 ildə ümumiyyətlə Gədəbəy mərkəzində hava almaq mümkün deyildi. Bəs sakinlərin tez-tez xəstəlik hallarının son zamanlar artdığı da müşahidə olunurdu. Yəni mənim özüm şəxsən gedirdim, olduğum rayon kənd daha doğrusu Gədəbəyin ən ucqar kəndlərindən biridir. Oradan rayonun mərkəzində gələndə yəni 180 dərəcədə havanın necə dəyişdiyini görürdüm. Başımın tez-tez yəni ağrıdığını müşahidə edirdim və hətta dostlarla görüşəndə belə çalışırdım ki, mərkəz tərəflərdə görüşmək deyirdim ki, oranın havasını almaq olur. Baxmayaraq ki, gözəl məsələn otellər açılıb, gözəl yerlər açılıb. Məsələn siz də tanış ola bilərsiniz. Şirxan restoranı var, Meh restoranı var. Çox gözəldir turistlər üzündə. Çox gözəl yəni, ola bilər. Mənim sevdiyim bölgələrdən biridir. Müthişdir. Çox gözəldir. Amma havası gözəldir. Məsələn Şirxan restoranı olsun, Meh restoranı olsun, Söyüklü kəndinə çox yaxın məsafədə yerləşirlər. Slavyakan kəndinin ərazisində, yəni çox yaxın məsafədə yerləşirlər. Bir turist olsun, bir dəfə gedəndə orada havanı müşahidə edəndə ikinci dəfə gedərmi? Ona görə də düşünürəm ki, bundan sonra da o ətrafda nə qədər turizm üçün nələrsə açsalar xeyri olmayacaq. Nəyə görə xeyri olmayacaq? İlk növbədə bugün illərlə qalan problemin fonunda baş verən o xoşa gəlməyən hadisələrlə bağlı yəni insanların o haqlı etirazları var. Onlar təmin edilmədikcə, insanların haqlı yəni tələbləri yerinə yetirilmədikcə o ətrafda problemlər qalacaq. Siz dediniz ki, yəni yaxın zamanlara söykənən bir problemin olması yönündə fikirlər gəlir. Mən 11 il öncə nəyə görə toxundum? Bu problemin kökü əslində qalsa Gədəbəyin keçmiş icra başçısı Kamran Rızazadənin vaxtından təməli qoyulmuşdu. Daha konkret desək 2012-ci ildə. Ümumiyyətlə, yəni Aygün xanım, mən bunu tam əminliklə deyirəm ki, təəssüflər olsun ki, Azərbaycan hökuməti tərəfindən indiyə qədər mənim indi təbii ki, yaş dövründə deyirəm, həyatı anlayandan bəri çıxış edərək deyirəm, heç vaxt Gədəbəyə normal bir icra başçısı göndərilməyib, heç zaman. Bunu mən tam əminliklə altını çizib qeyd edirəm. Daha çox mənim yaş dövrümünə təsadüf edib, məsələn, gənclik dövrümə, Kamran Rızazadə, onun dövründə məhz bu problemin əslində qalsa təməli qoyulmuşdu. O Kamran Rızazadə ki, Başkənd kimi məşhur bir ərazini biz ermənilərdən almışdıq. O məşhur olan Başkənd gölünü bir yay. İnsanların üzünə qapadıb, o gölü qurudub, onun balıqlarını Rusiyaya tonlarla satan bir icra başçısı kimi Gədəbəydə ad çıxarıb. Baxmayaraq ki, mənim də az qədər kənsib sayılır, amma gərək reallıqlar deyək. Ondan sonra Ramiz Yediyarov gəldi, ondan sonra İbrahim Mustafayev gəldi. O Arad dönəmdə İbrahim Mustafayevin gedişindən sonra bir müddət səlahiyyətləri dünən Orxan Mürsəlov, indiki icra başçı çıxış edəndə yanında boynu bükük dayanan Natiq Nağıyev var. Bir müddət o yəni icra başçı səlahiyyətlərini icra etdi və indi də Orxan Mürsəlov. Yəni konkret olaraq mən tam əminliklə deyirəm ki, Kamran Rızazadə, Ramiz Yediyarov, İbrahim Mustafayev birinci mavin olmasına baxmayaraq uzun müddət Gədəbəydə rayon icra hakimiyyətinin səlahiyyətlərini icra edib. Natiq Nağıyev və Orxan Mürsəlov bugün Söyüklü kəndində baş verən
Əslində, hakimiyyət tərəfindən bunu təxribat kimi cəmiyyətə sırmağa çalışırlar. Təxribat kimi qəbul edilsə belə, mən 6-cı zara qeyd edirəm ki, o təxribatları əslində törədən bu 5 nəfərdir. Çünki bu 5 nəfərin rəhbəri olduğu dönəmdə onlar görürdülər ki, Söyütlü kəndinin sakinləri nələr çəkirlər, rayon cəmiyyəti nəyə etiraz edirlər. Azından bu problemin aradan qaldırılması üçün müəyyən yollara başvura bilərdilər. Mən qəbul edirəm, yəni Qızıl Mədəni dövlətin sərvəti sayılır. Bunu qəbul edirəm, gədəbərlər qəbul edirlər. O sərvətdən də dövlətin hər zaman istifadə etmək hüququ var. Yəni, xalq naminə falan. İndi Azərbaycanda o Qızıl Mədənindən hansı məqsədlər üçün istifadə edilir, bu tamam başqa mövzunun söhbətidir. Amma dövlətin sərvəti sayılır. Yaxşı, o sərvətdən istifadə edirsinizsə də. Bəs o 3500-ə yaxın olan Söyütlü kəndini qeyd edirəm. Əhalisi olan insanların yaşayış tərzini niyə düşünmürdünüz? Düşünmürdünüz ki, insanların get-gedə kəndli üçün əsas yaşayışını təmin edən nədir? Otlaq yerləri, örüş yerləri, heyvanlar üçün, məhsul, yəni becərmək üçün yerlər. Getdikcə bu yerlər sizin o zəhərlənmiş göl vasitəsilə mühasirəyə alınanda, sizin sürülər gedib o kəndin bəzi yerlərini zəbt edəndə, insanların örüş yerləri getdikdə məhdudlaşanda sonluq əlbəttə bu etiraz aksiyasına səbəb olmalı idi. Düşünürəm, yəni, gerçəkdəmi, yəni həmin o ərazidə, yəni bu mən ikinci ambarın qazılma səbəbini öyrənmək istəyirəm, Cavanşir bəy. Bilirsiniz mi? Yəni birinci ambar o artıq tullantıları tutmurmu? Yoxsa o orada nə baş verib ki? Bilirsiniz? Hansı ehtiyacdan? Ya yoxsa istehsal həcmi mi artıb ki, ikincinin yaranması ehtiyacı yaranmadı? Bilirsiniz Aygün xanım, əslində qalsa rayon icra hakimiyyətinin başçısı dünən çıxdı. Yəni mənim də bir deyəsəm hardasa bir status yazdım ya da fikir müsahibəmdə qeyd elədim ki, sıraha gün Ordu aksiya baş verəndə Orxan Mürsəlif haradaydı? Dünən gəldi, çıxdı sakinlərin qarşısına. O çıxışı da bəllidir, bərbat bir gündə insanları aşağılamaq. Kaş getməyin. 80 yaşlı, 80 yaşlı öz nənəsi yaşında insanların az qala məzələnmək ki, yəni burada zəhərli hava olsaydı, 80 yaşlı bir nənənin səsi məndən çox çıxmazdı və yaxud da jurnalistlərin qarşısında poz verib, xanım jurnalist də deyir ki, məni biraz kənardan çək, çox qəşəng düşün. Yəni, belə çox biabırçı bir durum nə yaşına hörmət eləyir, nə özünə hörmət eləyir. O qədər ciddi bir problemlər baş verib sənin rəhb. Özü də bir məsələni xüsusi qeyd etmək istəyirəm ki, bu insan öz dilindən ifadə elədi ki, mən də həmin kəndin yaxınlığında yaşayıram. Əgər sən bir rayonun icra başçısı olaraq, o kəndin yaxınlığında yaşayan bir şəxs olaraq, sənin ətrafında o yəni etiraz aksiyası baş verirsə, gör indi sən əgər ətrafında baş verən o aksiyaya nəzarət edə bilmirsənsə, sən tövlükdə 120 minlik Gədəbəy əhalisinə necə rəhbərlik edə bilərsən. Əslində o insan o fikirlərlə özünü bir növ daha çox yəni ifşa etmişdi ki, mən o kənddə yaşayıram. Necə? Yəni yaşadığın kəndin ətrafı sənə etiraz edir. Gör hansı vəziyyətdəsən ki, ətrafın sənə etiraz edir. Bu bu olsun bir kənara. Yəni sözüm odur ki, 10 aydır sən icra başçısan, 10 ayda bu şəxsin dövründə bu problemlər daha çox qabardı. Siz deyirsiniz ki, ikinci göl. Əminliklə, yəni sizə deyirəm ki, Aygün xanım, mənim də məlumatları alırdım ki, ikinci gölün əslində qalsa, təməlin qoyulması deyəndə ikinci gölün salınması üçün artıq işlər gedirdi. Nəyə görə? Birinci göl artıq dolmuşdu, artıq yəni nəyisə qəbul edə bilmirdi. Bunlar ikinci göl hazırlığına başlayanda sakinlər artıq bundan o tərəfə deyir, bıçaq sümüyə dirənəndə məsələsi var. Bıçaq sümüyə dirəndə sakinlər başqa bir yol tapa bilmədilər. Çünki ikinci gölün orada salınması o demək idi ki, bu insanların az qala bu insanlar evlərini tərk edib getməli idilər. Mən indi dünən müsahibələrimin birində qeyd elədim. Ola bilər ki, Söyütlü kəndinin sakinlərinin bəziləri tərəfindən o fikirlər müəyyən qədər bir mənalı qarşılanmasın, Gədəbəy əhalisi tərəfindən bir mənalı qarşılanmasın. Əslində, o qalsa mən orada baxsa, başqa bir məsələlərə aydınlıq gətirmək istəyirdim ki, bu problemi siz kökündən həll etmək istəyirsinizsə də, o zaman həmin kəndin sakinlərini Gədəbəyin kifayət qədər Söyütlü kimi ətrafda mənzələri yerləri var. Eləcə də Söyütlü kəndi, bəli, Şəmkirin ərazisi kifayət qədərdir və havası da elə aşağı-yuxarı Söyütlü kəndi kimidir. Yaxşı, pul qazanmaq istəyirsinizsə də və yaxud da başqa məqsədlər üçün oradan istifadə etmək istəyirsinizsə də, o kənd əhalisində sizin kimi Bakının mərkəzində yaşamaq hüquqları var, sizin kimi lüks həyat yaşamaq hüquqları var. O zaman oradan pul qazanmaq istəyirsinizsə də, Bakının ən gözəl yerlərindən birində həmin sakinlər üçün yaşayışı təmin edir, köçürün Bakıya. Mən o müsahibəni verəndə görürəm ki, mənə qarşı bəzi insanlar güya öz aləmlərində nəsə bir fürsət tapdılar, fürsətçilər hücuma keçiblər ki, bəs Qarabağ buradan getdi, sən həmin insanları məcburi köçkün etmək istəyirsən. Mən deyirəm ki, bu problemin
Görünən odur ki, hakimiyyət tərəfi dirənir. Hakimiyyət tərəfi konkret dirənir. Mənim o insanlara açığı ürəyim ağrıyır. Çünki mən o rayonda gözümü açmışam, o rayonda böyümüşəm, o Söyütlü kəndi nə qədər mənim yaşadığım kənddən aralı olsa da, rayonun mərkəzində gedəndə həmişə yanından keçmişəm, Bakıdan rayona gedəndə yanından keçmişəm. Demək, o Saratovkadan sonrakı kənddə belə başa düşdüm. Xeyr, Saratovkadan o arası çox uzaqdır. Məsələn, Gədəbəyin mərkəzindən keçib Saratovkaya gedirsən, bu Bakıdan gedəndə Gədəbəyin mərkəzinə çatmamış olan kənddir. Slavyanka, yəni Şəmkirdən Yasamalı Yasamalı Gədəbəyə girdiyin Yasamalı, o geniş gözəl ərazilərdə Söyüdlü başlayır. Yəni Slavyanka başlayır, sonra yavaş-yavaş Söyüdlü falan. Bax belə ardıcıllıqla Maarif kəndi də var, başqa kəndlər var. Onlar kiçik kəndlərdir. Əsas orada o ümumiyyətlə Gədəbəyin ən gözü olan 3-5 kəndi varsa da, biri Slavyanka, biri Saratovka, biri Söyüdlü, biri İvanovka. Doğrudan da yəni ən yəni irəlidə olmuş kəndlərdən sayılır. Yəni sözüm odur ki, artıq yəni ərazi var insanları, əgər bu problemi ümumiyyətlə 3500 əhalisi olan kənd 1 ildə hətta köçürtmək olar. Yəni mərhələli şəkildə artıq insanları o, məsələn, yəni bu problemi çıxartmamaq üçün mən əminəm ki, o, yəni yollar fikirləşmək Əlbəttə, Qızıl Mədəninin təməli qoyulan vaxt 2900-ə yaxın əhali orada yaşayırmış və getdikcə də artıq bu problemlər o həddə çatırmış ki, deyirlər ki, əhali güya heç bir yerə müraciət etməyib. Onu deyənlər doğrudan da yəni, böyük bir səhv edirlər, doğrudan da böyük bir səhv edirlər. İndiyə qədər Söyütlü əhalisi rayon icra hakimiyyəti təbii ki, yaxın olduğu üçün dəfələrlə rayon icra hakimiyyətinə müraciət ediblər. Ekoloji və Təbii Sərvətlər Nazirliyinə müraciət ediblər. Bu gün Muxtar Babayev gedib sakinlərlə görüşür, deyir ki, burada müəyyən problemlərdən biri də yəni əhalini düzgün maarifləndirməmək olub. Başa düşdüm. Rayon icra hakimiyyəti maarifləndirir. Bəs Ekoloji və Təbii Nazirliyi olaraq hara baxırsınız? Mən maarifləndirməliyəm. Yəni ümumiyyətlə monitorinq niyə aparılmır? Bəli, Aygün xanım maarifləndirməlidir. Ya ümumiyyətlə bu mən eşitdim onun efirə girməmişdən qabaq baxdım ki, açıqlamalar verib və deyib ki, burada yəni heç bir təhlükə falan yoxdur. Yaxşı, təhlükə yoxdursa, orada ekosistem niyə pozulub? Mən dünən orada yaşayan sakinlərin, yəni Söyütlü cəmaatının çıxışlarına baxdım. Biz birazdan onları da verərik. Onlar deyirlər ki, orada bir kəpənək də uçmur. Bir ağcaqanad belə yoxdur. Yəni canlı adına heç nə yoxdur o Sionid gölünün ətrafında və orada bir ot, bir çiçək, o Gədəbəydəki dağı daşı, yəni minlərlə bitkidir. Heç nə yoxdur. Bəs o zaman ora zəhərli deyilsə, niyə orada ekosistem pozulub? Və bu ekspertin rəyi nə yaxşı belə tez çıxdı. Hətta biri dostlarımızdan biri belə yarı zarafat, yarı ciddi səhvəmizə Kənan Rövşənoğlu yazmışdı. Aha. Bizim köhnə, yəni Savaddan həmkarımı salamlayıram, Kənanı da buradan. Yazmışdı ki, bunlar içdimi zəhərlənmədi, dərhal qərar verdi nazir. Həqiqətən bu qədər yəni qeyri-ciddi yanaşmaq kifayət qədər yəni məsuliyyətli bir işdir. Sabahları bu məsələnin həqiqətən gerçək bir analizi aparılanda o nazir hansı vəziyyətdə qalacaq? Bunları düşündülər mi? Yox, əlbəttə. Bir də dostlar, bəyənin xahiş edirəm. Buyurun, Cavaş. Bir də Aygün xanım, 2014-cü ildə olan paylaşımlar indi üzə çıxıb. Konkret olaraq, yəni bizim də dostumuzdur, Mirvari xanımın da bir paylaşımı. Bəli, mən səhər gördüm. Qoyunların kütləvi ölünməsi. Kütləvi ölümü və əslində ondan başqa da paylaşımlar. O zaman mən də etmişdim, başqa paylaşımlarda da rast gəlmişdim ki, 9 il öncə bu problemin olması yönündə sosial şəbəkələrdə kifayət qədər, yəni paylaşımlar oldu, paylaşımlar edildi. Demək, bu problem 9 il öncə daha qabarıq formadaydı. Təsəvvür edin, 30-a yaxın heyvan həmin göldən su içib, ölürsə gör, indi oradakı sakinlər nə çəkirlər. Söyüklü cəmaatı bugün öz yəni, övladlarının gələcəyi naminə, konkret olaraq özlərinin gələcəyi naminə ayağa qalxdılar, başqa yolları qalxmadı. Ona görə də düşünürəm ki, hökumət sakinlərdə günah axtarmaqdansa onları buna məcbur edən aidiyyəti qurumlara, eyni zamanda rayon icra hakimiyyətini məsuliyyətə cəlb etməlidir. Çünki bu işlərin başında dediyim ki, mən əvvəldə də qeyd etdim ki, rayon icra hakimiyyəti başda olmaqla rayondakı məsul şəxslər dururlar, aidiyyəti qurumlar dururlar, rayondan kənarda Ekoloji və Təbii Sərvətlər Nazirliyi durur və ona görə də yenə deyirəm, artıq mən müşahidə edirəm ki, sakinlərin ittiham olunmasına, sakinlərin günahkar çıxarılmasına yönəlik artıq bir prosesə start verilib.